Köçürülmə tələbələrin bir ailə təhsil müəssisəsindən və orta ixtisas təhsil müəssisələrinin köçürülməsi prosesinə fevralın 1-dən etibarən start verilmişdir. Tələbələr transfer.edu.az saytı vasitəsindən qeydiyyatlarına davam etdirirlər. Proses fevralın 7-si gecə saat 12-ə kimi davam edəcək, sistem açıq olacaq. Sistemdə qeydiyyat bitəndən sonra sənədlərin emalı prosesinə başlanılacaqdır. Hal-hazırki statistik məlumatlara görə deyə bilərəm ki, 1000-dən çox tələbə artıq sistemdə qeydiyyatdan keçib və sorğularını təsdiqləyib. Emal prosesindən sonra nəticələr barədə məlumat veriləcək.